Salam, hər vaxtınız xeyir olsun. Bugün mən sizə 2018 və 2019-cu ildə 4-cü sinif üzrə lisey və gimnaziyalara qəbul üçün düşən suallardan birini göstərəcəyəm. Uşaqlar, deyir ki, bu sualda 1, 2 və 3, 4 rəqəmləri cədvəldə hər sətir və hər sütunda bir dəfə olmaqla yazılmalıdır. Bu qaydanı yadda saxlayın. Hər bir sətir və hər bir sütunda bir dəfə olmaqla yazılmalıdır. Deyir, onda A nəyə bərabər olar? Gəlin uşaqlar, bunu sürətli şəkildə bu cədvəlimizi dolduraq. Belə cədvəllər çox düşür. Aha, mən birinci neynəməliyəm? 2 dənə dolu olan rəqəmlərə baxmalıyam. Düzdür, bir sətirdə və sütunda 2 hissəsi, 2 dənə rəqəm olan xanalara baxmalıyam. Onda mən avtomatik burada görürəm ki, bura 3 yazılıb, bura 4 yazılıb. Düzdür? Bizim rəqəmlərimiz hansılar? 1, 2, 3 və 4. 3 ilə 4-ümüz yazılıb. İndi mən bu 1 ilə 2 rəqəmlərini bu 2 xanaya necə yerləşdirərəm? Uşaqlar, mən gətirib bura 1 yazsam, deyir axı bizə hər bir sətir və hər bir sütunda bir dəfə yazılmalıdır bir rəqəm. Onda görürsünüz, burada 2 dənə 1 olar. Bu uyğun gəlmir. Ona görə mən bu qaydayı nəzərə alaraq avtomatik götürürəm. Bura 2 yazıram, bura 1 yazıram. Yazdım. Bu getdi. Biz bu cədvəli bildik. Sonra götürürəm. Burada da 4 ilə 3 var. Düzdür? Yəni bizim hansı rəqəmlərimiz çatışmır? 1 ilə 2. Mən götürüb bura 1 yaza bilmərəm. Çünki burada 1 var. Ona görə avtomatik. Yenə götürürəm bura tez 2-ni yazıram. Burada 1-i yazıram. Bunları yazdım, qutardı. İndi gəlin uşaqlar. A-nı tapmaq üçün yollara baxaq. Daha sonra. Uşaqlar, A-nı tapmaq üçün gəlin indi ilk növbədə bu hissəyə baxaq. Mən bu hissəyə baxsam, mən bu hissəyə baxsam, görərəm ki, burada 1 ilə 2 var. Mənim hansı rəqəmlərim çatışmır? 3 və 4. Mən götürüb 4-ü bura yaza bilmərəm. Çünki paralel olaraq nə var? Burada 4 var. Ona görə mən götürürəm. Bura yazıram 3. Burada yazıram 4. Düzdür? Aha, biz A-ya artıq yavaş-yavaş yaxınlaşırıq. Daha sonra, deməli mən A olan sxemi çəkirəm. 1, A, 4. Düzdür? İndi uşaqlar, aha, mən götürürəm, deməli mənim hansı rəqəmlərim çatışmır? 2 çatışmır və 3 çatışmır. Gəlin görək bu 2-ni 3-ü A-da hara yerləşdirə bilərik? A-nın yerinə hələ ki görürəm ki,